gördüyün paxlavlardan? Mən bugünləri yıxdım. Aşı, şöyle qələmkar. Şöyle qələmkar. İranın ənənəvi aşlarından hesab olunur. Bəli. Bu da xamı hesab. O birisi bərnamiyə gəlir. Aziz tamaşaçılar baxsalar. Eyni 12 mindir. Bunu da bunun hububatı çox təhdid olunur. Bəli, paxlalıları çox. Bu seri bərnamədə həlimiyor. Getdi. Bəli. O, bu seri nə mənə deyir? Aşı, şöyle qələmkar. İkisi ki, Ramazan ayında istifadə olurdu. Laf yaxşı. Deyin görək nələr lazımdır. Bunlar ki lazım, cəmavadlar ki lazımdır. Bir yandan ətdir, bu mən pişirmişəm bunları. Bəli, davar ətidir, pişiribsiz və incə də deyil, amma didibsiz. Pişirəndən sonra didələmişəm bunları, hamısı ayrı, burada bəli, mənim vaxtı tutulmuyor. Maşdır ki, bəli, bunu da pişirib ayrı eləmişəm. Mərcidir, yəni ədəsdir ki, pişirmişəm. Noxuddur, bəli, qırmızı lubiyadır, düyüdür. Bu da ki, ətirli göğərtilərdir. Göğərtilər nələrdir? Mərzə də qatmışam, şəmbəlillə də qatmışam, tərə də qatmışam, cəfəri də qatmışam. Bunlar hamısını qatandan sonra, yuvandan sonra nə eləyib, təmiz, amada eləmişəm ki, bərinəcə. Fəqət o fəqət, nə mənə bu düyünü xamdır. Düyü istəyir, lazım deyil bunu pişməyə. Düyü iki idi, bunların hamısını pişiribsiz. Bəh, bunlar nənə dağda ki, bir yanda zürəmişəm, nənə dağda ki, amadadır. Soğanla nənə dağda ki, bəd ədviyələr də bunlar içində amada eləyib. Ədviyə zərçubədir, qırmızı filfildir, biber, qırmızı biberimizdir. Və ayrı bir şey izafə eləmək. Amma bu qəzə bir azca görə biberi çox ola. Yaxşı. İndi bu ətin suyunu da aşımıza əlavə eləyibsiniz. Bəh. Ətimi onun suyunu əlavə burada amadədir, ələm burada qoymuşam qaynır, amadədir, ələm bir və bir, mən bunları nə eləyəcəyəm? Hamısını dökəsiz aşırısın üçün. Hamısı, bunlar çox pişmişdir ya, bunlar ayrı pişirmişəm. Pişmişdir bunlar hamısı, bir və bir, bu ət suyumuza izafə edirəm. Mərcini. Noxud. Noxud. Bunların hərəsindən nə qədər? Hərəsindən 7 nəfər üçün təqribən 180 xamı, 180-200 qiram. 200 qiram. 7 nəfər. Çoxda ki, fəqət bu 2 dənə saxlıram, axırda izafə edəm. Səbzini ki, axırda izafə edəm. Amma yarım saat, 40 dəqiqə qaldı ki, bizim aşımız amad ola. Nə eləyib? Düyünü izafə edəcəyim ki, düyü onunla nə ola qaynıyam. Laf yaxşı. İndi siz paxlalarınız pişiblər, amma yenə də deməli ətin suyunun içərisində tökürsünüz ki, bir qaynasını. Paxlaları ət suyuna Cənab Əsari tökdü, onları qaynayırlar. Cənab Əsari, elə bilirəm ki, paxlalarımızla qabaqcadan pişmişdilər. Bunlar da pişibdir, aziz dostlar, bunlar da pişibdir. Ələn o mərhələyə yetişib ki, bu mərhələdə gərək düyümüzlə ətimizi izafə edək. Göğərtiləri də pişiribsiniz qabaqcadan, göğərtiləri də ki idi. Yox, onlar çiğdir, onlar pişmək istəmir. Onlar çiğdir, fəqət təmizləyib gətirmişəm. Bəli. Əti izafə edəcək. İncə-incə dolğandığı üçün tez pişəcək. Fəqət bu mərhələdə çox su istəmir. Bəli. Çox su istəmir. Su az olacaq. Ya sonradan istəyirəm, bunu çərx eləyəm, ya bunu döyməklə döyəm. Çərx lazımdır. Əhlən, bir zərədə ki, bunun suyu çəkiləndən sonra, mən tox suyunu ayrı qoymuşam, buna izafə eləyəcəm. Əhlən, çox istəyirəm, bunu döymək eləyəm, ya çərx təqəd eləyəm. Ona görə bir zərə suyunu az eləmişəm. Onu ya əziyib, ya çəkəcəksiniz. Onu amada eləyəndən sonra... Mikserlə də qarışdırmaq olar. Mikserlə xamusəvi çox ali olar əslən. Ələn də ki, o dəsqə-məsqə çox olub. Bəli, biz burada makinaların səsi üçün istəyirdik. Mikserlə. Qədim zamanı var idi, götürürdə quş qupundan hey döyürdülər, 2 saat, 3 saat döyürdülər. Vəxtləri işdən düşürdülər. Bunda ələn də mikser gəlib, çərx quş gəlib, rahat ökürlər, 5 dəqiqəyə çərx elirlər. Burada ələn, mən bunu döyəcəyəm qəşəng. Düyünü də indi əlavə edirsiniz, ya ət biraz qalandan sonra. 10 dəqiqə, 1 rup, 20 dəqiqə qalandan sonra pişəndən sonra bunlar da. Bəd düyünü izafə edəcəyəm. Düyünü izafə edəcəyəm. Bura mərhələ idi də 10 dəqiqə, 1 rup, gən o düyü gələ onun içində qəşəyə. Bu, xurdun düyüdü gətirmişəm. Bəli, xurdun düyüdü. Ondan sonra nə eləyib, gəlir bu ətirli cəhvədlər, səbzlər, o geçinirlər, hamısını izafə edəcəyəm. Cənab Əsari, bu aş təxminən neçə saat zaman istəyir?
3 saat vaxt tapar. 3 saat zaman istəyir. Düz 3 saat vaxt tapar. Hər biri. Bu bubat ki qabaqdan istiladırsan, təxribən 1 saat qabaqdan istiladırsan, qalandan sonra 3 saat çəkir bunları ayrı-ayrı pişirəcəyik. Çün lazımdır bir də qırmızı lobiyanı gətirib o birisi ilə qatacağıq. Onun rəngi çıxar, o birisiləri də xarab eləyər. Ona görə mən özüm də bunları bir və bir ayrı-ayrı pişirmişəm. Bəli. Ona xatir hamısı noxudu ayrı pişirmişəm, məzini ayrı pişirmişəm, hamısını ayrı pişirmişəm. Bunu da gətirib bu mərhələdə qatmışam. Qatandan sonra o ətin ki suyu var deyə onu izafə eləyəcəyəm. Və düyünü izafə eləyəcəyəm. O düyünlə də bir rüfzat qaynaya ta düyümüzdə pişirəm. Yaxşı, deməli aşımız hazır olub. Amma cənab İzari sizin görməyiniz üçün bir qab çəkib. Amma hələ iftara zamanımız var. Bəli. Təxminən 1 saat yarım iftara zamanımız var. Əziz dostlar, alan bizim aşımız o mərhələyə ki mən nəzdik ki 1 rub 20 də axırda çayı qatışdırdım da həm təh tutmuyor, həmin ki qarışdırırsınız ki o yaxşıca qəşəng yerinə düşəndən sonra. Cənab İsari bizim zamanımız yoxdur. Sadəcə